ondan bir fikirlə mübadiləsi eləməyə olar. Bu qoçun boynundakı dağdağan da ola bilər, umay quşu da ola bilər. Dağdağan sözü dağda xan mənasını verir, yəni dağdakı xan mənasını verir. Bu türklərdə dağ kultuna inancla əlaqəlidir. Azərbaycan da qədim dövrlərdən həm Anadolu da, həm Azərbaycan da dağ kultuna inancı olubdu həm də Mərkəzi Asiya türklərində, yəni orada yaşayan türklərdə də dağ kultuna inanc olub. Dağdakı xana e, xana bir inanc mənasını verir. Çünki qədim türklər e, onların hökmranlıqlarının dağdan başladığına inanıblar. Dağdan başlanır. Bu Selcuqilərdə daha çox bir üzə verir. O Nizamülmülkün əsərində də Selcuqilərin e, demək ulu babalarının Əfrasiyə olduğunu göstərir. Əfrasiyab da Şahnamədə dağdan hakimiyyətə çıxan adamdır. Yəni Fərhadunun övladıdır, onlar bir qaf dağı deyilən həmin rəmzi mənalı, rəmzi mənə ifadə edən yəni baş dağdan, əsas dağdan hakimiyyətə çıxıblar. Umay quşu da ola bilər. Umay quşu da hökmranlığı ifadə edir. Yəni hər iki mənada qoç təsirlərinin boynunda olan həmin bu ə işarə yaxud da yaşa hər hansı bir aşiya ki bu göstərilibsə, yəni bir bağla ordan aşılıbdı. Hökmü Ümay quşu hökmüranlığı ifadə edir. Bu da bu bölgələrdə olan türklərin hökmüranlıq istəyini, hökmü, hökmüranlıq, yəni tarixi səhnəyə çıxmaq istəyini ifadə edir. Ola bilər, yəni hər ikisində ola bilər. Hər ikisində də hakimiyyət ə əsas hakimiyyət əsas düşüncə əs, özünü biruzə veris ki, o dövrdə xüsusən qurtdaşların qoyulduğu o ağqoyunlu və qaraqoyunlu dövlətinin tarixində türklər ə, tarix səhnəsinə çıxmağa çalışdılar. Yəni ə, hakimiyyətə çıxmağa çalışdılar. Çünki tarix səhnəsinə çıxmayan da öz fikirlərinin, öz sözlərinin öz hakimlik istəklərinin, öz tarixlərinin onlar ifadə ed edə bilmirdilər. Daima uğur olaraq biz bildiyimiz boylar, tayfalar, bunların hamısı tarix səhnəsində olanlardı. Hələ tarix səhnəsinə çıxmayan yüzlərlə, minlərlə türk boyları vardı. Yəni demə istəyirəm ki, həmin bu dağdağan olsa, dağdakı xan sözünə işarədir. Yəni dağdağandan bir şey istəmək, diləmək, dağdakı xanndan diləməkdir. Məsələn, dağdağan ağacına bir şey bağlayırlar, deyək ki, övlad istəyənlər. Dağdakı xana bir bağ bağla bağlanmağı ifadə edir. Yəni bu bu mənanı ifadə edir. Onun oradan qırılması da deyək ki, qırılanda deyirlər ki, diləkçin olur. Belə bir fikir var. Yəni həmin demək ki, dağdakı xanadə yəni ki o e, dağ kültü ilə əlaqəldir. Onun möktəbərliyindən, onun ucalığından həmin o övlad istəyəndə həmin uşaq bağına işarədir. Yəni qırılmaq e, uşaqxanadan olanda bağ arındakı bağ yəni qırılır və niyyətlər çin olur, arzusu çin olur. Yəni onu simvolizə edir. Umay quşu da hakimiyyət quşudur. Yəni birbaşa olaraq hakimiyyəti ifadə edir yəni üç tarixləri onlar ifadə ed edə bilməyiblər. Daima uğur olaraq biz bildiyimiz boylar, tayfalar, bunların e, hamısı tarix səhnəsində olanlardı. Hələ tarix səhnəsinə çıxmayan yüzlərlə, minlərlə türk boyları vardı. Yəni e, demək istəyirəm ki, həmin bu dağdağan olsa, dağdakı xan sözünə işarədir. Yəni dağdağandan bir şey istəmək, diləmək dağdakı xanddan diləməkdir. İsə onlar dağdağan ağaznar bi şey bağlayırlar, deyək ki, övlad istəyənlər. Dağdakı xana bir bağ bağla bağlanmağı ifadə edir. Yəni bu bu mənanı ifadə edir. Onun ordan qırılması da deyək ki, qırılanda deyirlər ki, diləkçin olur. Belə bir fikir var. Yəni həmin demək ki, dağdakı xanadır, deyək ki, o ə dağ kültü ilə əlaqəldir. Onun möktəbərliyindən, onun ucalığından həmin o övlad istəyəndə həmin uşaq bağına işarədir. Yəni qırılmaq uşaqxanadan olanda bağ ayındakı bağ, yəni qırılır və niyyətlər çin olur, arzusu çin olur. Yəni unu simvolizə edir. Umay quşu da hakimiyyət quşudur. Yəni birbaşa olaraq hakimiyyəti ifadə edir. Həmin deməçi dağdakı xanadı yəni ki o e, dağ kültü ilə əlaqədardı. Onun möktəbərliyindən, onun ucalığından həmin o övlad istəyəndə həmin uşaq bağına işarədir. Yəni qırılmaq e, uşaqxanadan olanda bağ qarındakı bağ yəni qırılır və niyyətlər çin olur, arzusu çin olur. Yəni onu simvolizə edir. Umay quşu da hakimiyyət quşudur. Yəni birbaşa olaraq hakimiyyəti ifadə edir. O yanı yəni, qırılır və niyyətlər çin olur, arzusu çin olur, yəni unu simvolizə edir. Umay quşu da hakimiyyət quşudur, yəni birbaşa olaraq hakimiyyəti ifadə edir. Quşu, yəni birbaşa olaraq hakimiyyəti ifadə edir. Bu quç qəbir üstü bir abidədirsə, onda onun boynundakı dağdağandırsa, bu o deməkdir ki, o qorçu e, yəni çəkəbərin e, üstünə qoyulubdu. Həmin yerdə dəfn olunan şəxs e, öz səcərəsini həmin dağdakı xandan götürübdu. O dağdakı xan sözü bir işarətdir, bir rəmzdir. Onu türkələr bilir hansı xandan söhbət gedir. Yəni o qorçu düzəldənlər bilir ki, bu dağdakı xan deyəndə Hansı möhtəvər xandan söhbət gedir? Umay quşu formasında hazırlanmış dağdağan ağacından da ola bilər. Yəni dağdağan ağacından Umay quşu düzənlərlə şəkildə düzəldərlər təsviri. Asallar qoçun, həmin qoçun boynuna misal üçün. Onun özü bir başı olaraq onun hakim hakimiyyətini simvolizə edə bilər, əgər qəbətdisə. Yox əla qoyulubdusa həmin deyək ki, hansı boya aiddisə bu quç misal üçün hansı boyu nəzərdə tutub qoyublarsa həmin boyun hakimliyini və daq qultundan dağdan gəlmiş hökmranlığın ifadə eləyir. Bu birbaşa türkçülüyə işarədir. Türkmenlərin hakimiyyətə çıxmağın ifadə eləyir, o arzunu ifadə eləyir. Çünki türkmenlər uzun müddət hakimiyyətə çıxmaq üçün mübarizə aparıblar. Lakin e, demalı qara qoyunların və ağ qoyunların dövründə tarix səhnəsinə çıxa biliblər onlar. O da həmin o hakimiyyətə çıxışı ifadə edir. Hakimiyyətə çıxmaq istəyindən əlavə, yəni bu adam bu tayfa, yəni bu qoçun e, simvolizə elədiyi tayfa hakimdir. Bax bu fikri tam olaraq ifadə eləyir. Çünki artıq o onun boynundadır. Ora asılıb qurtunundan dağdan gəlmiş hökmranlığın ifadə edir. Bu birbaşa türkçülüyə işarədir. Türkmenlərin hakimiyyətə çıxmağın ifadə edir, o arzunu ifadə edir. Çünki türkmenlər uzun müddət hakimiyyətə çıxmaq üçün mübarizə aparıblar, lakin deməli Qaraqoyunluların və Ağqoyunluların dövründə tarix səhnəsinə çıxa biliblər onlar. O da həminə hakimiyyətə çıxışı ifadə edir hakimiyyətə çıxmaq istəyi ilə əlavə. Yəni bu adam bu tayfa, yəni bu qoçun simvolizə elədiyi tayfa hakimdir. Bax bu fikri tam olaraq ifadə eləyir. Çünki artıq o onun boynundadır, ora asılıbdır. Çıxışı ifadə eləyir. Hakimiyyətə çıxmaq istəyi ilə əlavə. Yəni bu adam bu tayfa, yəni bu qoçun simvolizə elədiyi tayfa hakimdir. Bax bu fikri tam olaraq ifadə eləyir. Çünki artıq O onun boynundadır. Oraya asılıbdı. Bu fikri tam olaraq ifadə eləyir. Çünki artıq o onun boynundadır. Oraya asılıbdı. O da oraya asılıb.